5 iyun Ümumdünya Ətraf Mühitin Mühafizəsi günü ilə əlaqədar Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri yanında Bilik Fondunun təşkilatçılığı ilə Gənclər Ətraf Mühitin Çiçəklənməsinə Yox deyir devizi altında keçirilən aksiya çərçivəsində bu dəfə Kəngərli, Şərur və Sədərək rayonlarında maarifləndirici tədbir və güləşmə aksiyası keçirilib. Kəngərli rayonu Qıvraq qəsəbəsi ərazisindəki Heydər Əliyev adına Mədəniyyət və İstirahət Parkında keçirilən aksiyada rayon Gənclər və İdman İdarəsinin rəisi Vüsal Hüseynov tədbir haqqında məlumat verib. Bildirib ki, Ümumdünya Ətraf Mühitin Mühafizəsi günü ilə əlaqədar keçirilən belə aksiyalar Muxtar Respublika ərazisində yaşıllıqların artırılması, ekoloji tarazlığın bərpası baxımından əhəmiyyətlidir. Sonra gənclər park ərazisində gül kolları əkib yaşıllıqlara qulluq göstəriblər. Şərur rayonunda keçirilən aksiyada isə rayon Gənclər və İdman İdarəsinin rəisi Ramil Dadaşov tədbir haqqında gənclərə məlumat verib. Sonra Şərur şəhərindəki Heydər Parkında gənclərin iştirakı ilə gül kolları əkilib, güllərin dibləri boşaldılaraq su varılıb. Biz bugün 5 iyun Ətraf Mühitin Mühafizəsi günü ilə əlaqədar olaraq Heydər Əliyev Parkında Ətraf Mühitin yaşıllaşdırılması haqqında aksiya keçirdik. Bu aksiyada iştirak etdik. Gülləri əkdik, ətraf mühitin yaşıllaşdırılmasında iştirak etdik. Biz bu işləri görərək digər gəncləri öyrənmək olmaq istəyirik. 5 gün ətraf mühitin mühafizəsi günündə keçirilən bu aksiyada biz gənclər olaraq çox yaxşı iştirak edirik. Çünki yaşıllıqların artırılması insanlar və ətraf mühit üçün çox lazımdır. Sədərək rayon gənclərinin iştirakı ilə Heydərabad qəsəbə parkında keçirilən aksiyada rayon gənclər və idman idarəsinin rəisi Etibar Əliyev tədbirin mahiyyəti barədə danışıb. Qeyd edib ki, gələcəyimiz olan gənclərin bu cür aksiyalarda fəal iştirakı sevindirici haldır. Sonra gənclər bu parkın ərazisində də gül kolları əkib, yaşıllıqlara qulluq göstəriblər. Yaşıllıqların artırılması insanların həyatına xidmət edir. Və biz də bugün gənclər olaraq bu işi gördük və digər gənclərə də çox yaxşı örnək olduq. Qeyd edək ki, aksiya digər rayonlarımızda da keçiriləcək. Orxan Əzimov, Həmid Quliyev, Toğrul Qurbanov, xəbərlər.